Cuma adəblərinə riayət edirsinizmi? Cümənin adəbləri vardır ki, hər bir müsəlman bunlara riayət etməlidir. Bunlar yuyunmaq, ətirlənmək, siwakdan istifadə etmək və saçı daramaq. Ən yaxşı və ən gözəl paltar geyinmək. Cümə namazına tez getmək. Namaza gələnləri aralayaraq və ya boyunlarının üzərindən keçərək onlara əziyyət verməmək. Kəf surəsini oxumaq. Cümə gününün icabət saatını axtarmaq. Cümə günü vəqizəsi peyğəmbərə sallallahu əleyhi və səlləm çoxlu salavat gətirmək